Kanal 13-ə müraciət edən Zaur İbadov 2006-cı ildən SOKAR-ın Təhlükəsizlik İdarəsində növbə rəis işləyib. Əslən Şirvandan olan Zaurun iş yeri Hacqabul rayonunda Azneft İstehsalat Birliyinin qaz anbarlarında olub. 2015-ci ilin fevralında işdə xidmət vaxtı xəsarət alıb. 10 aydan artıq müalicə olunan Zaur İbadov 2016-cı il yanvarın 1-də işə çıxsa da, bu uzun müddət çəkməyib. Yanvarın 21-də gecə növbəsində olarkən onu işdən qovublar. Güya aldığı xəsarət tutduğu vəzifədə işləməsinə imkan vermir. Amma bu da hamısı deyil. Demək, 2015-ci ilin fevral ayında Dövlət Neft Şirkətinin Azneft İstehsalat Birliyinin qaz anbarlarının ərazisini mühafizə edən zaman, orada qərar rəisi vəzifəsində işləyən zaman xəsarət almışam. Topuğum sınıb, xəsarət almışam. 2015-ci ilin fevral ayında xəsarət almışam. Ondan sonra 10 ay xəstəxanada 3 yerdən ayağım əməliyyat olunub, xəstə olmuşam. Hal-hazırda növbəti əməliyyatə hazırlaşıram. 2016-cı ildə həkimlər tərəfindən mənə, yəni 3-cü qrup 40% əmək qabiliyyətinin itirilməsi verildi. Yəni öz belə deyək, fikirlərlə, istəklərlə xəsarətim düzgün zədəsi təyin olunmadı. İşə çıxdım, xidmətdə 20 gün bütün qurumlara, dövlət qurumlarına, hər bir yerə, dövlət başçısına, Mirvan xanıma, bütün qurumlara müraciət etdiyimə görə, məktub şəklində müraciət etdiyimə görə idarə ayın yanvar ayının 21-2016-cı ildə gecə xidmətin ortasında, gecə xidməti vaxtı ikinci növbədə məni işdən qovdular. Yəni, səbəb də oldu ki, əmək şəraitinin şərtlərinin dəyişdirilməsi. Əmək şəraitinin şərtlərinin dəyişdirilməsində də 68-ci maddənin C-sində də qeyd olunub ki, yalnız həmin şəxsin razılığı ilə əmək şəraitinin şərtləri dəyişdirilir. Əgər bu qanunlar bizə aid deyilsə, sırf elə, belə deyək, kasıblara aid olur, bu bütün bu rəhbərlərə aid olmursa, bu qanun belə çıxır ki, düzgün qanun deyil. Əmək şəraitinin şərtlərinin dəyişdirilməsi işdən kənarlaşdırdılar. Yenə də bütün qurumlara müraciət etdim. Bu barədə heç kəs yəni müsbət rəy vermədi. Nərimanov rayon məhkəməsinə müraciət etdim bu barədə. Nərimanov rayon məhkəməsi bizim də idarədə Dövlət Neft Şirkətində ikili buxalteriya olduğuna görə, yəni dövlət vergisindən yayındıqlarına görə, sığortaları olmadıqlarına görə iki buxalteriya idi. 280 manata qol çəkirdik və 650 manata qol çəkirdik. 650 manat əmək haqqını alırdıq. Yalnız bunlar vergi məsələsinə görə ikili buxalteriyadır. Və sığortaları olmadığına görə sənədləşmədə xəstəxanada olduğum dövr ərzində heç bir əmək müfəttişi yanıma gəlməyib. Əmək müfəttişi də gəlməyib. Öz növbə rəisi yoldaşımın vasitəsilə özləri yazdıqları sənədə mənə ağırlı vəziyyətində imza attırıblar. Və sonra da mənə məlum olub ki, güya ayağımda qış geyimi batinkam olmayıb, ayaqqabım. Və bununla bağlı Nərimanov rayon məhkəməsinə iki mühafizəçi, hansı ki o mühafizəçilər mənə ilk tibbi yardım göstərəndə ayağımdan o batinkanı çıxardıblar. Məhkəmədə gəlib onu bildirdilər ki, həqiqətən bu şahid kimi bu insanın ayağında bu geyim forması tam qaydasında olub. Və bundan da əlavə məndən böyük rəhbəriyyəti mənim təlimatımda iştirak edib. O ayağımda olmasaydı, üçün mənə işə buraxmamalı idi. Və həmin mühafizəçiləri o girib məhkəmədə haqqı dediklərinə görə işdə onlara təzyiq olundu, töhmət, qərəzli şəkildə xidmət aparıldı, yəni onlarla bərabər. Yəni bu idarələrdən, bu şirkətdən bu haqsızlığı görmüşəm. Niyə? Çünki bunların sığortası yoxdur, bunların özlərin qeyri-qanuni işləri var, ikili buxalteriyadır. Bununla bağlı məhkəmə qərar çıxardı ki, güya mənim sığorta haqqım ödənilib. Amma mənim heç bir sığorta haqqım ödənilməyib, heç bir yerə imza atmamışam. Və deyir ki, Etalon Security MMC-nin işçisən. Etalon Security MMC-nin işçisi məhkəmə qərar çıxardı ki, 2016-cı ilin martın 18-də dövlət idarəsi ilə bunun müqaviləsi var. Təhlükəsiz SOKAR-la müqaviləsi var Etalon Security-nin. Amma mən xəsarət almışam 2015-ci ilin fevralında. Bunun müqaviləsi başlayır 2016-cı ilin martın 18-də. Zaur iddia edir ki, Nərimanov məhkəməsində keçirilən prosesdə hakim Kəmalə Əmirxanova belə demək mümkünsə onu haqsız durumda qoyub. Kəmalə xanım Əmirxanova idi hakim. Bax, belə qərəzli qərar çıxardı və mən artıq yenidən apellyasiya məhkəməsinə müraciət eləmişəm. Ayın 28-i apellyasiya məhkəməsi də yəni çıxış etməliyəm orada. Və mən
qəti qərarlayam ki, mən haqqımı imkan verməyəcəm, haqqımı əssinlər. Apellyasiya məhkəməsi olmayacaq, Ali məhkəmə olmayacaq, Avropa məhkəməsi əvvəl-axır bunları tanımayan bir qurumla rastlaşacağım. Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.